Damla Neşriyatı, 3. Sınıf Mantık, Beyin Gimnastikası kitabı, sayfa 78, sual 4. Bu sualımız ardıcıllık bölmesine aittir. Bize müəyyən şəklin içərisində ədədlər ardıcıllığı verilmişdir. Biz bu ədədlərin hansı ardıcıllıqla düzüldüyünə diqqət etməliyik. İlk ədədimiz 46 ədədidir. 46-dan başlayaq. 46 çıx 7 bərabərdir 39. 39 çıx 6 33. 33 çıx 7 26. 26 çıx 6 20. 20 çıx 7 13. Ardıcılığımız çıx 7 çıx 6 şəklində olduğu üçün 13-dən 6 çıxırıq 13. Çıx 6 bərabərdir 7. Yəni sual bərabərdir 7-yə. Doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.